gözəl bir gecə idi. Elə gecə ki, sevimli oxucum, belə gecələri biz ancaq gəncliyimizi hiss edə bilərik. Səma elə ulduzlu, elə parlaq idi ki, ona baxan qeyri-ixtiyarı öz-özünə bu sualı verərdi. Doğrudanmı belə bir səma altında müxtəlif xasiyyətli, acıqlı və şıltaq insanlar yaşayır? Hər kəsə salam. Introdan da göründüyü kimi, bugün biz Fyodor Dostoyevskinin Bəyaz Gecələr əsərini müzakirə edəcəyik. Gördüyünüz bu kitabı. Bu kitabı mən mini klassika seriyasından əldə etmişəm. Kitab çox kiçik əzimli bir kitabdır. Cəmi 104 səhifə və biz əsasən yəni Dostoyevskini daha böyük, daha iri həcimli əsərlərlə xatırlasaq da, Dostoyevski yeni başlayanlar üçün bir qədər öyrəşmək məqsədi ilə də bu kiçik həcimli əsəri məsləhət görərdim. Kitab barədə onu deyim ki, yəni bu kitabı oxuyub bəyənməyən bir adam görməmişəm. Kitab həqiqətən bir oturuma oxuyub qurtaracaq qədər axıcı bir kitabdır. Əsərin baş qəhrəmanı kimsəsiz, xəyalpərəst bir oğlandır. 8 ildir Peterburqda yaşayır. Buna rəğmən heç bir dostu, bir tanışı yoxdur. Görünür, çox utancaq və içə qapanıq bir insandır bu adam. O, vaxtının çox hissəsini Peterburq küçələrini gəzərək keçirirdi. Elə bu gəzintilərin birində də öz-özünə bir mahnı zümzümə edərək hərəkət edərkən birdən maraqlı bir hadisənin şahidi olur. Nə dərəcədə maraqlıdır bunu bilmirəm, çünki bir qızı ağlayarkən görür. Ona yaxınlaşmaq istəyir, nəsə demək istəyir ki, niyə ağlayırsan? Elə bu zaman daha bir hadisə baş verir ki, bir nəfər, bir sərxoş bu qızı narahat etməyə başlayır. Elə bu an qəhrəmanımız qıza kömək edir və onlar tanış olub söhbət etməyə başlayırlar. Çox xəyalpərə, çox belə mənəvi cəhətdən zəngin olan qəhrəmanımız qızda gözəl təəssürat yaratmağı bacarır. Elə ilk gecədən sevgi və dost ağırlıqlı dialoqlar quran bu ikili növbəti gecədə, növbəti gündə görüşəcəklərinə söz verib ayrılırlar. Ancaq qız deyir ki, mənim bir şərtim var, bu halda səndən görüşə bilərim. Qız bildirir ki, belə asanlıqla yenidən görüş təyin etdiyi üçün onun haqqında pis bir şey fikirləşməsin. Onun yeganə şərti isə bundan ibarət idi ki, əsla oğlan bu qıza vurulmamalıydı. Qız bildirir ki, mənə əsla aşıq olmayın, ancaq sizə dost kimi əlimi uzatmağa hazıram. Görünür, xanımımız elə ilk gecədən bəyimizi frenzonlayır. Ancaq sən saydığını say, gör Dostoyevskinə say. İkinci görüşdə qızın adını soruşan qəhrəmanımız bizə hadisələrin gedişində ona qız yox, xanım yox, Nastenka deyə müraciət etməyimizə şərait yaradır. Sağ olsun ki, heç olmasa ikinci görüşdə adını soruşa bildi. Bütün ürəyini Nastenkaya açan qəhrəmanımız ömrünün yaxşı illərini itirdiyini, yalnız bu iki gecəni normal bir insan kimi yaşadığını, xoşbəxt olduğunu bildirir. Nastenka cavabında nə desə yaxşıdır. Təbii ki, biz həmişə bir yerdə olacağıq və mən sizdən heç vaxt ayrılmayacaq. Nastenka bildirir ki, mənim də sizin kimi bir insanın yaxşı dost və qardaş məsləhətinə ehtiyacım var. Dost və qardaş. Kələntər dayı, ürəyimi nişan al, ağrıdır axı. Zaman keçdikcə Nastenkaya vurulan qəhrəmanımız bunu biruzə verə bilmir. Yalnız Nastenka ona keçmiş monoton həyatından, hətta ona keçmiş sevgilisindən söhbət edir və bildirir ki, sevgilisi ona necə xəyanət edib, onu atıb gedib və məktublarına cavab vermir. Qəhrəmanımız isə yalnız mənəvi dəstək ilə kifayətlənməkdədir. Bəli, biz bədbəxt olduğumuz zaman digərlərinin bədbəxtliyini daha yaxşı hiss edirik. Keçmiş sevgilisindən bir xəbər gəlməyəcəyini bilən Nastenka əlini ondan üzüb bizim bu oğlana, bir növ belə deyək, sevgisinə qarşılıq verməyə çalışır. Deməli, xoşbəxt sonluqla bitən bir Dostoyevski əsəri də var imiş. Ancaq bir deyil. Hər şeyin öz axarı ilə getdiyi bir vaxtda qızın keçmiş sevgilisi geri qayıdır. Bir tərəfdə Nastenkaya xəyanət edən, onun eşqini təhqir edən, ona xain çıxan bir belə deyək, keçmiş sevgilisi, digər tərəfdə isə mehriban, alicənab, xeyirxah, ona çətin vaxtlarında kömək edən əsərin baş qəhrəmanı. Nastenka seçimini necə edəcək, kimi seçəcək, bunu deməyəcəm, bunu ancaq əsəri oxuyanlar biləcək. Həyat anlardan ibarətdirsə, həmişə xoşbəxt ola bilməliyik. Həmin bu anların dəyərini bilməli, bunları doya-doya yaşamalıyıq. Məgər bir anlıq xoşbəxtlik bizim bir ömrümüz üçün kifayət edərmi? Siz də bununla bağlı fikirlərinizi şərhlərdə yazın. Eyni zamanda kitabı oxuyanlar sonluq barədə, oxumayanlar isə təxminlərini şərhlərdə qeyd etsələr əla olur. Bu gün sizlərlə Dostoyevskinin Bəyaz Gecələr romanı haqqında danışdım. Videonu bəyəndinizsə, like etməyi və kanala abunə olmağı unutmayın. Növbəti videolarda görüşənədək.